aldatmaz, yalan demez. Kaş bu ruhanı da, bu hakimiyet de fahişeler gider düz danışarak sahip. Fahişeler gider düzdür. O fahişe deyir, benim işim budur. Millet benden razıdır. Benim gördüğüm işten razıdır. Çünkü ne mene ister onu vermişim. Kaş bu hakimiyet de, Selman Kudadadı kiminler de istediklerini, dediklerini əməl edirlər, millətə verirlər. Onlar gəlirlər, yalan deyirlər və dediklerini əməl etmirlər. Fahişələrin ağzı mən yanmışam. Selman, fahişələrin bədəni Selman Kudadadılar kiminin ağzından əmniyyətlidir, gözəldir və insana. Yəni, bu qədər deyil, çox bağışlayır mənim, yəni bunu araşdır. Fahişənin bədəni bu qədər ki, əmniyyət yaradır bu halda. Deyimiz, yapan hükumət yaratmır və yaratmır. Bu bir açıdan, ikinci açıdan, o adam ki, rücul edir nümayəndəyə. Rücul edir nümayəndəyə yalvarır iş üçün. Mümkün deyil ki, fahişə olsun, bədəni satın. Yəni, bu adam ki, əgər fahişədir, nə üçün iş haqlarıdır? Əgər fahişədir, nəyə namə məşrub yazır, o yanaqlarına sabahları durdana sağır ki, işim olsun. Mən bunu düşünmürəm o cürdür. Və əgər fahişə olursa, onu fahişə edən ictimadır və siyasal dindir. Sən Mahmudazadiyyə danışır, Davurqadadır, Rahatqazına danışır. Və rahatlasını da göstərdir ki, bunu aldadıbdır, bu aldanıbdır, bu çəkilib İran zamanı kimi istimadır. Necə İran